və ən başlısı bu günləri döyüş ruhu ən yüksək səviyyədədir. İnanın ki, insanlarımız o qədər vətənpərvərlik hissi özünü pik nöqtəsindən çatıb ki, torpaqlar işğaldan azad olunmadan heç bir barışıqdan, heç bir atəşkəsə əməl etməkdən söhbət gedə bilməz. Yəni, insanların bu günləri bir mənalı tələbi bu cürdür ki, xalqımız bu işğala Ali Baş Komandanın rəhbərliyi altında son qoymaq istəyir. Və indi, bəli, səfərbərlik bizim idarəsinə, bizim dövlət xidmətinə gənclərimiz, yüzlərlə, minlərlə gənclərimiz müraciət edirlər. Və bu bir daha düşmənə göstərir ki, Azərbaycan vətəndaşının, Azərbaycan xalqının mövqeyi dəyişməzdir. O öz torpaqlarının işğal altında qalmasına heç bir zaman daha barışmayacaq. 30 buna dözdük, bizi inandırmağa çalışdılar ki, dözün, həll olacaq, həm də müharibəsiz həll olacaq. Amma xalqımız əmin oldu ki, bu boş vədlərdən başqa bir şey deyil. Ona görə də bu günləri hər şey Ermənistanın hərbi siyasi rəhbərinin davranışına asıldı. Ya o indi ağ bayrağı qaldırıb danışıqlara başlamalıdır və torpaqların işğaldan azad etməlidir. Ya da ki, sona qədər döyüş və bu döyüşdə Azərbaycan xalqının böyük ruh yüksəkliyi bizi olduqca sevindirir. Azərbaycan gəncinin böyük döyüş əzmi bizi olduqca sevindirir və onlar bir daha qeyd edirəm ki, xalqımız bütün bunları görür və bir günləri qürur hissi keçirir. Həm də biz nə ilə qürur hissi keçiririk? Biz onunla qürur hissi keçiririk ki, yaxşı dost deyil, o pis gündə tanınar. Və Türkiyə bizim təkcə dostumuz deyil, Türkiyə bizim qardaş dövlətdir. Və Türkiyə rəhbərliyi ilk gündən Azərbaycanın yanında olduğunu açıq şəkildə bütün dünyaya bəyan edib və Azərbaycana mənəvi dəstək verir. Bu günlər Türkiyədə tədbirlər keçirilir və Türkiyə Azərbaycanın dost qardaş olduğunu bütün dünyaya bəyan edir. Və bugün Türkiyədə təkcə rəhbərlik deyil, sıravi vətəndaşlar da bir mənalı şəkildə söyləyirlər ki, biz bir millətik, sadəcə iki dövlətik.